əziz izləyicilərimiz, bu gün mən cərrah oftalmoloq Gövhər Əliyeva sizə qırmızı göz haqqında danışmaq istəyirəm. Bizim gözlərimiz müxtəlif səbəblərdən qızara bilər. Allergik reaksiyalar, düzgün eynəklərin istifadə edilməməsi, linzalardan vaxtına artıq istifadə, müxtəlif alkoqol, siqaret çəkmə uzun müddətli, daha sonra yuyucu vasitələr, hansısa kimyəvi maddələrin təsiri və başqa səbəblərdən gözlərimizdə qızartı yarana bilər. Əgər gözlərimiz uzun müddət qızarırsa və bu bizə narahatçılıq verirsə, nə edirik? Mütləq göz həkiminə müraciət edirik ki, bizə bu göz qızarmasının səbəbini aydınlaşdırsın. Daha sonra göz həkiminin yazdığı damarlardan süni göz yaşı damarlarının istifadə edirik. Göz işi zamanı fasilə veririk. Mütləq əgər kompüter, telefon, televizor, müxtəlif kitablar çox istifadə ediriksə, hər 30 dəqiqədən bir 10 dəqiqə fasilə vermək lazımdır. Yuxusuzluq varsa, mütləq yuxu normanızı düzəltməlisiniz. Bütün bunlar göz quruluğunun, göz qızarmasının qarşısını alar.